Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əhaliyə xəbərdarlıq edildi. Aprelin 1-dən. Azərbaycanda aprel ayının 1-dən hava şəraitinin kəskin dəyişəcəyi gözlənilir. Global Net xəbər verir ki, həmin gün havanın temperaturu digər günlərlə müqayisəyə də 13-14 dərəcə aşağı enəcək və yağış yağacaq. Aprelin 1-də gündüz havanın temperaturunun 7, gecə isə 6 dərəcə təşkil edəcəyi gözlənilir. Növbəti günlərdən etibarən hava şəraitinin mülayimləşəcəyi və temperaturun yüksələcəyi gözlənilir.